xalqın millətin qismətinə düşən yeri kimsəylə əvəz edilməyəcək. Alnına bir parçası olduğu vətənin talihində müstəsna rol oynamaq qisməti yazılmış nadir insanlar vardır. Nə yaxşı ki, Azərbaycanın talihində belə insanlar az olmayıb. Türk ellərində həmişə qüdrətli söz sənət adamları, bir də ən böyük orduları çəkib ardınca aparmağa, ən qəvi düşmənə qalib gəlməyə qadir sərkərdələr olub. Bunlardan biri də Səməd bəy Mehmandarovdur. Səməd bəy Mehmandarov 1855-ci il oktyabrın 16-sında Lənkəranda anadan olmuşdur. Bakıda gimnaziya təhsil almış, 16 yaşında Peterburqda yerləşən 2-ci Konstantinovka artilleriya məktəbinə daxil olmuşdur. 1875-ci il dekabrında Podporiç rütbəsi almış və 3-cü dərəcəli Müqəddəs Stanislav ordeni ilə təltif edilmişdir. 1890-cı ildə kapitan, 1898-ci ildə podpolkovnik, 1901-ci ildə polkovnik, 1904-cü ildə general-mayor rütbəsi almışdır. Rus-Yapon müharibəsində böyük rəşadət göstərmiş Səməd bəy Mehmandarova 1908-ci ildə tam artilleriya general rütbəsi verilmişdir. Mehmandarovun peşəkarlığı, təşkilatçılıq qabiliyyəti, başlıcası isə Azərbaycanın müstəqilliyinə sədaqəti yeni şəraitdə də öz təsdiqini tapdı və 1918-ci il dekabrın 25-də o hərbi nazir təyin edildi. Qısa fəaliyyəti dövründə isə 30 minlik ordu yaratmağa nail oldu. 1928-ci ildə Səməd Mehmandarov səhhətinə görə orduda xidmətdən təxris olunmuş və ona fərdi dövlət təqaüdü verilməsi müəyyən edilmişdir. Mehmandarov Rus, Türk və Fars dillərini yüksək səviyyədə bilirdi. Ömrünün son 3 ilində İslam tarixi və fəlsəfəsi ilə məşğul olmuşdur və 12 fevral 1931-ci ildə Bakıda vəfat etmişdir. Those were people who are destined to play an exceptional role in the fate of the motherland. Of which the people and the nationality part whose place will not be replaced by anyone. Fortunately, there were many such people in the fate of Azerbaijan. Səməd bəy Mehmandarov was born on October 16, 1855 in Lankara. Educated at gymnasium in Baku at the age of 16, he entered the Konstantinovka Circle Artillery School. In 1875, he received the rank of Lieutenant Colonel and was awarded the Order of Stanislav of 3rd degree. He was promoted to Captain, Lieutenant Colonel, Colonel and Major General. Mehmandarov, who showed great courage in Russian Japanese War, was awarded the rank of Full Artillery General. In a short period of time, he managed to create an army. In 1928, Səməd bəy Mehmandarov was suspended from the army due to health problems and was granted an individual state pension. Mehmandarov was fluent in Russian, Turkish, Persian. For the last 3 years of his life, he studied Islamic history and philosophy. He died on February 12, 1931 in Baku.